Mən Toğrul Qurbanlı, Qoa Gaming-in baş admini. Bugün Game Summit-də iştirak edirik və bu tədbir çox gözəldir. İnsanların bu qədər iştirakını heç gözləmirdik. Bu həm də çox sevindirici aldı ki, insanlar gaming-ə, bu anime sektoruna bu qədər həvəs var. Çox gözəldir. Bir daha Dalga Komiksiyada da təşəkkür edirik intervyu üçün. Bizdən bu qədər. Sağ olun. Görüşənə dək. Hey, salam əleyküm, hörmətli əziz oyun həvəskarları. Yenə də biz buradayıq Game Summit-də. Bütün oyun həvəskarlarının yığışdığı bir məkandayıq. Burada Facebook-dan Gamers of Azərbaycanın adminlərlə görüşdüm. Sonra bizə hal-hazırda çəkiliş alan Dalga Komiksin baş adminin yaradıcısı Tələtlə də görüşdük. Çox gözəl oyun həvəskarlarla, gözəl insanlarla tanış olduq burada. Yeni tanışlıqlar qazandı və virtual aləmdə bir-birinə ünsiyyət qurduğumuz insanlarla canlı-canlı görüşürük. Bu dəfəki mənim üçün bir başqa cür oldu. Çünki iyun ayında olan Game Summit-də çox görüşəmədik. Amma bu dəfə lap gözəl oldu. Həmin o danışdığım, ünsiyyət qurduğum insanlarla təkrar görüşə bildim onlarla. Hal-hazırda bu hava hələ ki yaxşıdır. Hər kəsə öz sevdiyi oyunlarla maraqlanır. İstədiyi çempionatlara qoşulur. Stendlərdən istədiyi şeyləri ala bilirlər. Anime həvəskarlardır. Burada Kalandur neyi var? Görə inşallah bu cür tədbirlər inşallah davamlı olacağını ümid edirəm. Bu arada həm Dalğaya, həm də mənə abunə olmadığı unutmayın. Fikirlərinizə mütləq bildirin. Salam əziz izləyicilər, mən Emin Game, Azərbaycan oyun incələmə kanalı. Bugün gəlmişik Game Summit-ə, Winter Game Summit. Bu yayda da olmuşdu, bu ikinci Game Summit-dir. Təbii ki, ölkəmizdə belə bir tədbir keçirilməyi adamı sevindirir. Ümid edirəm ki, 3-cü, 4-cü, 5-ci dal belə gələr. Tədbir haqqında fikirlərim oldu ki, çox maraqlı tədbirdir. Yəni cosplaylər var, oyun stikerləri satılır, oyun figurları satılır. PlayStation 5-4 oyun turnuvaları keçirilir. Yəni PUBG, Valorant, Mortal Kombat. Sizlərə tədbirə qatılmaq mümkündür. Yəni əyləndik, vaxt gedir, xeyir. İndi günün sonunda yenə də əlavə olaraq fikirlərimi öz kanalımda bildirəcəm. Orada dəstək ola bilərsiniz. Bu arada Dalga sənə kanalda dəstək olmağı unutmayın. Azərbaycanda belə deyim də yeganə komiks kanalıdır və film izmalarından xüsusən məşhurdur. Film izmalarını mütləq izləyin. Məndən bu qədər. Kanalıma dəstək olmağı unutmayın. Sağ ol. Здравствуйте, меня зовут Салман Лейрдин, я сооснователь онлайн-магазина Animangas. Мы продаем манги разных языков, разных размеров, любой аниме. Данное мероприятие очень важно, так как тут показывают новые технологии, тут каждый может выразить свои чувства, свои эмоции к путем косплея, переодеться в свои любимые костюмы, своих любимых персонажей. Тут раскрываются многие потенциалы разных молодежи и так далее. Salamlar, hal-hazırdakı tədbirdən çox məmnunum. İnsanlar gəlib oyunlarımızla maraqlanırlar. Əsas oyunumuz Mr. Wood oyunudur. Oyun üzrə sentyabr ayında Finishin Matisinin keçirdiyi kampda yarışma olmuşdu. 14 komanda qatılmışdı və 3 komandaya investisiya verəcəkdilər. Həmin o 3 komandadan da biri bizi olmuşdu. Digər oyunlarımız oyun, Sigman oyunu və oyunlardır. Həmin oyunlar haqqında da developer Elmur məlumat versin. Bu oyunları uzun müddət hazırlamışıq. İndi isə belə bir şansımız var ki, simayətə boyun göstərək və oyunların nə vəziyyətdə olduqlarını görsünlər. Həm də öz geri dönüşlərimizə bildirsinlər. Bizim gələcəkdə oyunları daha möhtəşəm düzəldək. Salam, mən Sərxan Abbaszadə. Biz bugün oyunumuzu Game Summit, ölkəmizdə keçirən Game Summit tədbirində gələn bütün tədbir iştirakçılarına nümayiş etdiririk. Gördüyünüz kimi hal-hazırda oyunumuzu alfa versiyasını yoxlayırlar. Bu oyunu demək olar ki, həvəskarlar tərəfindən yaradılmışdır. Yəni, heç bir maddi dəstək olunmadan 3 ay ərzində alfa versiyası yaradılıb. Hal-hazırda testdədir və gələcəkdə, gələn illərdə bunun tam versiyasını çatmağı planlamışdır.